Elə müğənnilər, elə simalar var ki, onlar bir müddət efirdə olmasalar belə unudulurlar. Onları xatırlayana qədər, yad eləyənə qədər. Düşünürəm ki, mən unudulmadım Zuma. Çünki bax, mənə çox zənglər, həddindən çox zənglər oldu ki, filan verilişə gəl. Mən getmirəm. Nə olur, xahiş edirəm, inciməyin məndən. Müəyyən bir, əlbəttə ki, mənim xarakterimdə, mənim həyat tərzimdə bir bariyerlər var ki, mən onları keçə bilmirəm və çox xahiş edirəm. O sizdən, o sizə qarşı bəlkə də düşünərsiz ki, mən nəsə bir hörmətsizliyim edirəm və yaxud da ki, ifadəmə görə özür istəyirəm, saymamazlığım yox. Sadəcə, mən maraqlı deyiləm sizin verilişim və mən düşünürəm ki, mən o verilişdə sizinlə həm söhbət ola bilməyəcəyəm. Yəni, düşünürsən mi ki, Samiranı dəvət edən insan hansısa bir reyting güdə bilərmi? Siz məndən reyting güdə bilməzsiniz də. Mən səndən heç reyting istəmirəm, Samira. Yəni, ümumiyyətlə, yəni, sadəcə, təkcə sən, yozum, ümumiyyətlə, sənin verilişində bu, belə deyək, çağırışı etdim. Yəni, mən o ifaçılardan deyiləm ki, sizin verilişinizdə reyting gətirim, inanın.